Ve bu oğurluğa, bu ölüme olsaydı gel, bu ölüme şəraiti yaradan Yevlax polis şöbəsidir. Yevlax rayon sakini Şamil Fərzəlibəylinin cari ilin fevral ayında Yevlax rayonda yerleşen evinin oğurluğu hadisəsi baş verib. O, Yevlax polisinin fəaliyyətindən narazıdır. Bildirir ki, tapılan oğru elə demək olar ki, anındaca azalığa buraxılıb. Eyni zamanda ona dəyən ziyanın ödənilməsi istiqamətində də heç bir iş aparılmayıb. O, aidiyyatı qurumlardan kömək istəyir. Demək ki, fevral ayının axırlarında bizim Yevlaxda bir evimizə oğru girib. Martın, mən də Bakıdaydım, martın ikisi getdim Yevlağa, gecə oldu. Martın 3-ü 102 xidmətinə zəng elədim. Polis gəldi. Həqiqətən gördülər oğru olub. Kriminalist gəldi, axtardı, əli cəzar götürdülər, neynədilər. 2-3 gün içində dedilər oğrunu tapmışıq. Ayın, martın 8-də cinayət işi açıldı. 3 ay müddətinə tutulan adam əvvəllər də bir dəfə oğruq üstündə tutulubdu. Polisin dediyinə görə həm də narkomandır. Bütün bunlara baxmayaraq polis necə vəsadət verdisə prokuraturaya bilmirəm və prokuratura məhkəmə qarşısında nə cür təqdimatı necə verdi bilmirəm. Tutulan haqqında, şübhəli haqqında həbs qəti imkan tədbiri seçilmədi. Yalnız polisin nəzarətinə verildi. Bundan sonra məndən də izahat alındı ikinci dəfə. Ev bacımın adına olduğuna görə bacımdan da izahat alındı. Hamısında da biz ərzənin də izahatın da axırında qeyd eləmişik ki, bizə dəyən ziyanın ödənilməsi təmin edilsin. Bundan sonra deməli bu tutuldu, nəzarətə verildi. Heç bir uzun müddət heç bir hərəkət istintaq tərəfindən olmadı. Yalnız may ayının 17-sində mən prokuraturaya və KKB-yə müraciət elədim. Çünki burada polis, vətəndaş münasibətləri zaten imici heç də yüksək olmayan polisin belə məsələlərdə polis vətəndaş münasibətlərinə daha da zərbə dəyir, daha da bir zərbə dəyir və nəticədə polis və dövləti təmsil elədiyi üçün vətəndaş dövlət münasibətlərinə, eləcə də dövlətçiliyin dayaqlarına zərbə dəyir. Ona görə də dövlət təhlükəsizlik xidmətinə və qanunun aliliyinə nəzarət edən orqan kimi prokuror, Yevlax şəhər prokuroruna müraciət elədim. Heç bir cavab, heç bir şey. Sadəcə olaraq Dövlət Təhlükəsizlik Xidmətinin Yevlax şöbəsi mənə cavab verdi ki, sizin məktubu baxılması üçün şəhər prokurorluğuna göndərdik. Vəssalam. Və 18-də Yevlax şəhər polis şöbəsinin rəisi Elnur Mehdiyevə sorğu ilə müraciət elədim. Baba buyurub baxa bilərsiniz. Göndərdiyim xəbərnamə, xəbərnamənin daxil olduğu tarix 18.05.21-ci ildə daxil olub şöbəyə. Əhmədova şəxsən qəbul eləyib, qol çəkib. Siz də bilirsiniz ki, vətəndaşların informasiya əldə etmək haqqında Milli Məclisin qanunu var və 2005-ci ilin sentyabrında bunu prezident imzalayıb, qüvvəyə minib. O qanunun haradasa 8 ya 9 bəndini burada qeyd eləmişəm və o qanunun mənə verdiyi hüquqdan istifadə edərək Elnur Mehdiyevə sorğu ilə müraciət eləmişəm. 7 iş günündə cavab verməli olduğu halda buradan qeyri iş günlərində çıxsa haradasa 20 gündən 7 günün əvəzinə 20 gündən artıq keçməsinə baxmayaraq heç bir cavab yoxdur və bu da o demək ki, Elnur Mehdiyev vəzifəsini icra eləyə bilmir ya eləmək istəmir. Təbii ki, bu haqda məhkəmədə mülki qaydada iddia qaldırmaq mənim səlahiyyətimdədir və mən bunu edəcəm. Bunlar hamısı öz yerində polisin nəzarətinə verilmiş adam. İndi bilmirəm, orada dəqiq deyə bilmərəm necədir. Yəqin ki, ya hər günmü, ya bir gündən bir, ya iki gündən bir. Həmin nəzarətə verilən adam polisdə nəsə gedib bir imza atmalıdır. Ancaq polis bunlara necə nəzarət eləyirsə, həmin bu oğurluq işi üstündə tutulan adam bu cinayət işinə ayrılır, cinayət işinin araşdırılması üçün verilən 3 ay müddət bitməmiş Bakıda ayrı oğurluq üstündə tutuldu. Bakıda 300 kilometr Yevlaxdan kənarda Bakıda ayrı oğurluq üstündə tutuldu. Və bu nə deməkdir? Mən belə qiymətləndirirəm ki,
polisin nəzarətində olan adam Bakıda gəlib oğurluq edə bilirsə, bu oğurluğa şəraiti yaradan birbaşa Yevlax polis şöbəsi və qanun alilinə nəzarət edən Yevlax prokurorluğu. Polis şöbəsinin rəisi Elnur Mehdiyev, Yevlax rayon prokuroru Ceyhun Almasov. Bax, istəyirsiniz, sizə də göstərə bilərəm. Verdiyim sorğuda qoyduğum suallardan da biri rəisdən soruşduğum məqamlardan da biri ondan ibarətdir ki, bu oğru təkrar əvvəllər oğru üstündə tutulub, həm də narkoman olan bir adam haqqında həbs qəti imkan tədbiri seçilmirsə, bu gələcəkdə Yevlaxda oğruğun statistikasına necə təsir eləyəcək? Yəni oğruq artacaq, azalacaq? Təbii ki, artacaq. Mən soruşduğum halda öz təsdiqini tapdı. Bu, yenidən oğurluq üstündə tutuldu. Mən indi iddia eləmirəm, ancaq ehtimal eləyirəm ki, bu həmin o haradasa Bakıda girdiyi evdə təsadüfən mumun qarşısına insan da çıxa bilərdi və burada yəni ehtimaldır, ola bilərdi, ölüm də ola bilərdi. Və bu oğurluğa, bu ölümə olsaydı, gəl, bu ölümə şərait yaradan Yevlax polis şöbəsidir. Bildirirəm ki, mənim bu şikayətindən sonra məni polis şöbəsinə dəvət elədilər. Biraz çobut formada yox, hədə qorxu formasında yox, mülayim qaydada şikayət eləmə, nə bilim nə, bu, belə təxminən bu temada söhbətlərimiz oldu. Onu da bildirdim ki, bu mənim hüququmdur və bu hüquqlarından da mən istifadə edəcəm. Mənim burada yeganə məqsədim, mənim heç kimin, kiminsə laf oğru da olsa, narkoman da olsa, kim olur olsun, mənim kiminsə həbs olunmasında marağım yoxdur. Əslində, amma bu qanun nə deyir, o olmalıdır. Mənim yeganə marağım mənə dəymiş ziyanın ödənməsidir. Və bu ziyanın ödənməsi üçün də mən, məsələn, oğruq olan anda, hələ ki o 48 saat ki bu şübhəlini ki saxlayırlar, həmin müddətdə oğrunun anası, nənəsi, atasını mən dəfələrlə o 48 saat müddətdə şöbənin qabağında gördüm. Hərəsinin üstündə 1 kilo, 2 kilo qızıl var idi. Bugün mən haqqım çatır ki, fikirləşəm ki, bu qədər malı, oğranan bu qədər malı, mən siyahını da sizə göstərə bilərəm. Bir nəfər bu qədər işi görə bilməz. Bir, maşınsız bir nəfər bu işi bu qədər malı apara bilməz. Çünki siyahı çox böyükdür. Ondan əlavə, oğru yaşayır şəhərin tamam əks istiqamətində. Bu evi buna istinad verən var. Və bugün mən istər-istəməz fikirləşirəm ki, bir nəfəri, bu oğru bir, şübhəli, bir nəfər şübhəli həbs olunsa da, qalanlarına deyiblər ki, birinizi həbs eləyirik, gedin qalanlarınız, pul düzəldin, gətirin, tutulanı ya azad eləyək, ya da ki, ən azı bir yüngül bir cəza ilə yola verək geçsin. Mən bunu belə fikirləşmək mənim doğal haqqımdır. Çünki nəinki polisə, nəinki müstəntiqə, nəinki rəisə desən heç kim inanmaz ki, bu qədər malı bir nəfər aparıb. Bundan əlavə, bunlar orada video çəkiliş apardılar, video çəkiliş. Sanki bu oğru, demək, evin altında qarajın qapısı var. Bu oğru deyir ki, mən qarajın qapısından girmişəm içəri. Yəni, qarajın qapısı açıq olub. Oradan da evin altından həyətə çıxış qapısı. Oradan da çıxıb həyətə. Yəni, evin qapısı açıq olub. Kimə desən inanar ki, yaşayış olmayan evdə həyətin, darvazanın qapısı, evin qapısı açıqdır. Kimə desən inanar buna? Heç ona orta məktəb uşağına desən də inanmaz. Nəinki müstəntiqə, polisə, prokurora. Yəni bunlar bunu belə sənədləşdirdilər. Mən soruşdum ki, bu videonu nə üçün çəkir? Dedilər prokurora göstərmək üçün. İndi prokurora göstəriblər, kimə göstəriblər, nə yeyiblər özləri bilər. Fakt, yekun nəticə budur ki, yaşayış olmayan evdə mən evində qapısını, küçə darvazasında qapısını açıb qoyub getmişəm. Mən bunlara dedim, ikinci mərtəbədə bir pəncərəni biz havalandırma üçün açıq qoymuşduq. Həmin pəncərənin də o qarşısına vurulan setka yerə düşmüşdü. Mən dedim ki, buradan girib ora. Polis dedi, yox, onu külək salıb. Sanki bu polis, Yevlax polis şöbəsi, başda Elnur Mehdiyev olmaqla, sanki oğrunun vəkilləridir. Oğurluğa vəkillik edirlər. Yekun nəticədə gəldi, onların nəzarətində olanından Bakıda, Sabunçu rayonunda yenə oğurluq elədi. Şəhmin bəy, hazırlıq tələbiniz nədir yekun olaraq? Mənə dəyən ziyan ödənilməsini istəyirəm. Nə qədərdir ziyan?
Siyahı da var orada. Haradasa 2300 manat. Mən əvvəl də dedim 2300-dür. Mən iddia eləmədim ki 2300-ün hamısını qoyun ortaya. Dedim gəlin bir rəqəmdə razılaşaq, bir rəqəmdə ödənsin. Yenə bunlar heç nəyə getmədilər. Amma bunların hərəkətindən belə çıxır ki, güya mən qapına çıxıb qoymuşam, elə günah məndədir, ay nə bilim, bunu tutmurlar, həbs eləmirlər, bu tək olub, nə bilim, nə yenə. Mən istər-istəməz fikirləşirəm ki, burada ortada maddi maraq var. Məsələ ilə bağlı video materialda adı keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.